Müsəlman ümmətinin tarixinə kədərli, eyni zamanda insanlara qürur bəxş edən bir məqam kimi daxil olmuş Kərbəla faciəsinin nəsillərin yaddaşında yaşaması, İmam Hüseyn əleyhissalamın həyat və mübarizəsinin yad edilməsi olduqca böyük əhəmiyyət kəsb edir. Hər il bu ayı matəm saxlamaqla insanlar İmam Hüseyn əleyhissalama olan hörmət və sevgilərini nümayiş etdirirlər. Bu il sentyabr ayının 1-i Məhərrəm ayının ilk günüdür və sentyabrın 10-u Aşura günü qeyd olundu. Ölkəmizdə bu mərasim xüsusilə keçirilir və böyük izdihamla müşahidə olunur. Azərbaycanın hər yerində olduğu kimi Gəncə şəhərində də Aşura günü qeyd edildi. Gəncədə hər il izdihamlı Aşura tədbirləri keçirilsə də son illər bu sahədə ciddi problemlər yaşanırdı. Elmar Vəliyevin Gəncənin icra hakimiyyətinin başçısı təyin edilməsi ilə 10 illər, 100 illər boyu Gəncədə yaşanmayan problemlər yaşanmağa başladı və demək olar ki, Gəncədə Aşura mərasimləri qadağan olundu. Məscidlər qapadılır, möminlərin məsciddə mərasimlər keçirməsinə maneçilik törədilirdi. Bu da hətta Sovetlər rejiminin ağır baskısı altında dinindən, inancından dönməyən, dini ənənələrinə sadiq olan gəncəllərdə gərginlik yaradırdı. Elmar Vəliyevin vəzifəsindən uzaqlaşdırılması ilə Gəncədə Aşura mərasimləri əvvəlki qaydada böyük izdihamla keçirilməyə başlanıb. Bu ildə keçirilən Aşura mərasimi öz möhtəşəmliyi ilə diqqət cəlb edib. Yüz minlərlə inanclı insanlar İmam Hüseyn əleyhissalama ehtiram əlaməti olaraq İmamzadə meydanına toplaşmışdı. İmamzadə meydanından bu möhtəşəm görüntüləri sizə şəxsi təqdim edirik. Şümrülərin çəkməli əyar ilə çıxdı Hüseynin sinəsi. Qolları qara, qolları qara, adıla qurban, biz sana qurban, biz sana qurban, sussuz ölən, tənha qalan, qadıla qurban, biz sana qurban. Ay əbəl xəz, can əbəl xəz, biz sənə qurban. Bir də deyəcəm, ay əbəl xəz, can əbəl xəz, biz sənə qurban. Səsvə qurban olum, ay əbəl xəz, can əbəl xəz, biz sənə qurban. Sana qurban can əbəl xəz, eşqü və qurban əbəl xəz, Hüseyn.